Kerem Müslümov vəzifədən qoparılan gündən onun həndəvərini qara buludlar alıb. Əvvəlcə sabiq nazirə elə gəlib ki, bu buludlar bildiyimiz qara buludlar deyil, mələklərin müjdəsidir. Yəni, biçarə adamın ətrafında sıxlaşıb deyiblər ki, sənin baş nazir qoyulmaq məsələn var. O qədər deyiblər ki, adamın inanmaqdan başqa çarəsi qalmayıb və əlbəttə inanıb. Amma inanmaq hələ heç nə demək deyil, bunun üçün hərəkət eləmək lazımdır. Cənab sabiq nazirə deyiblər ki, 3 milyard manat. Yəni, 3 milyard manat verirsən və olursan baş nazir. Bioqrafiyan düz gəlir, stajın düz gəlir, təcrübə filan öz yerində və nazirlər kabineti ayağının altındadır. Müslümov xəbər gətirən mələklərə inanıb və 3 milyardı da verib, üstündən də and içib ki, bütün qohum-əqrabada, dost-tanışda nə qədər vardısa, hamısından xahiş minnətlə yığıb almışam, yəni özümün o qədərim yoxdur. Özümün bu qədər yoxu muydu? Demək o anlam verir ki, yəni o qədər də çapıb talaya bilməmişəm, deyildiyi qədər də canavar deyiləm. Nə isə, Səlim Müslümov 3 milyardı verib və 1,5 il səbirsizliklə gözləyib ki, Artur Rəsizadə nə zaman yeri boşaldacaq? Amma günün birində, yəni 2018-ci ilin aprel ayının 21-də iki qara xəbər yayılıb. Bunun biri oydu ki, bəs Artur Rəzizadə getdi, amma yerinə ondan da mənasız bir adam qoyuldu. Bu da kim olsa yaxşıdır, bildiyiniz və görmədiyiniz kimi Novruz Məmmədov. İkinci qara xəbər də buydu ki, Səlim Müslümov Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri vəzifəsindən bayıra atılıb. Əlbəttə, Səlim Müslümovu infarkt vurmayıb, depressiya olub, xəyal qırıqlığı olub, başına göydən daş kimi xəbər düşməkliyi olub, amma fiziki varlığı şübhə altına sala biləcək mənəvi fiziyoloji çalxalanma olmayıb. Çünki mənə deyildiyinə görə, cənab Müslümov uzun müddət gözləmə modunda olduğuna görə, həmin zaman arasında ağlına onsuz da min cür qara ehtimallar gəlib, qara ehtimallar qara qanadlarını o qədər tez-tez gərirmiş ki, sabiq nazirin təsəvvürlərində ağ qoçla qara qoçun döyüşü, gah ağ qoçun, gah da qara qoçun qələbəsi canlanıb və bir növ adətkərd olub. Bir də insafən cənab naziri depressiyaya düşməyə qoymayıblar, başının üstünü tez alıblar, müxtəlif aralıq vədlərlə onu inandırıblar ki, həyat davam edir, fani dünya yalnız 3 milyard manatdan ibarət deyil, can sağlığı daha önəmlidir. Həmin o iki qara xəbərin qara qanadlarını gərib Səlim Müslümovun başı üzərində dövr etdiyi, qafasını dimdiklədiyi gündən, bir il iki ay keçəndən sonra Müslümovu bir dər depresiyadan çıxarıb qoyublar Milli Aviasiya Akademiyasında Dünya İqtisadiyyatı Kafedrasının müdürü. Bu akademiyanın prezidenti ailəyə yaxın adamdır, daha doğrusu Paşayevlər ailəsinin də, elə Əliyevlər ailəsinin də aqsaqqalı Arif Paşayevdir. Bu, birinci təskinlik oldu mu? İkinci təskinlik də ondan ibarət idi ki, Müslümova söz veriblər, dayın yerində qalacaq. Dayı isə Ağsu rayonunda icra hakimiyyətinin başçısı Ənvər Seydəliyevdir. Doğrudur, Azərbaycanda rayon icra hakimiyyəti başçıları xüsusi nominklatura cinsindən olan adamlardır. Yaxşı və ya pis olduqlarını demirəm. Sadəcə olaraq qeyd edirəm ki, çox anlaşılmaz bir nominklatura cinsinə məxsusdular, amma onların da arasında Ənvər Seydəliyev qədər mənasız, daha doğrusu mənası anlaşılmayan yerli sakinlərin dediyinə görə bivec əhlikif avara təbiyyətli bir kadr idi. Bu qədər keyfiyyəsizlik göstəricilərinə baxmayaraq Səlim Müslümovla 3 milyard manatlıq sövdələşmənin pərsəngi kimi Ənvər Seydəliyevi də yerində saxlamışdılar ki, ondan o yana köyrəklik olmasın. Birdən adam gerçəkdən də ürək krizi keçirər. Bəs bu qədər uzun hekayətdən baba Rızayevə nə dəxli var? Dəxli var, çünki Ənvər Seydəliyevi bu həftənin lap siftə günlərində bayra atıb, yerinə baba Rızayevin Təbrizlilər demişkən, dibindəki adamı qoydular. Ağsuya yeni qoyulan icra başçısı Vahid Heydəroğlu Tağıyev, Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Enerji Nəzarət İdarəsinin rəisi Səməd İslamovun müavini idi.
Bir qədər ikinci qatı var bu təqdimatın. Belə ki, Vahid Tağıyev Azərenerjinin sıradan bir işçisi də deyildi, həm də ehtiyatda olan DTK polkovnikidir. Ehtiyatda olan bu DTK polkovniki daha ehtiyatda deyil, birbaşa hücumdadır. Bu zamana qədər Ağsuda nə qədər cib kəsən dələ dost rüşvətxor, korrupsiya meyilli xırda, orta və iri, əlbəttə yerli səviyyədə iri dövlət məmuru varsa, hamısının bütün fəaliyyətlərini ümumiləşdirib, vahid istiqamətə yönəldə biləcək adam kimi gətirib qoyublar bu vəzifəyə. Müslümovun qohumlarında bir şeylər qalıb mı deyə bilmərəm, çün nazirin, daha doğrusu sabiq nazirin özü andaman eləyib ki, o 3 milyard manatı qohum əqrabadan yığaraq Novruz Məmmədovun baş nazir vəzifəsinə təyin edilməsi üçün verib. Gerçəkdən də belə alınmırmı? Axı Novruz Məmmədovun özünün ərz elədiyinə inansaq ki, mən şəxsən inanıram və sizi də inanmağa dəvət edirəm. Adamın yatsa yuxusuna da girməzmiş ki, onu baş nazir vəzifəsinə qoyarlar. Adamın özünün təşəbbüsü olmayıb, xəyallarının ürünü də olmayıb, üstəlik bir-iki xırda sayılacaq obyektindən başqa böyük biznesi də olmayıb ki, pul verib baş nazir ola bilsin. Deməli, Səlim Müslümovun verdiyi 3 milyard manat onun şirinliyiymiş. Hərçənd o ərəfələrdə bir çox başqalarının da baş nazir olmaq həvəsi vardı. Bu faktı mən oradan bura bilirəmsə, İlham Əliyev də əlinin içi kimi bilirdi və ola bilər ki, tamamilə mümkündür ki, onların da hər birindən babat pul qopararaq vəd veriblər. Bu detalları bilmədiyimə görə də indi əlimizdə olan bilgi ilə kifayətlənirəm ki, sadəcə Səlim Müslümovun 3 milyardı olub ortalıqlarda. Yəni, demək istədiyim budur ki, Ağsunun yeni icra başçısı Vahid Tağıyev Müslümovun qohumlarından bir şey qopara bilməyəcək. Obyektlərinə əl qoya bilər, oralarda restoranları və bir neçə başqa inşaat işləri görən ortabab müəssisələri vardı. Amma nəqd pul qalmış olmaz və ya da az qalmış olar. Bütün hallarda isə Vahid Tağıyevin dərdini niyə biz çəkək ki? Özü bilər, Baba Rzayev bilər, Baba Rzayevin də bilmədiyi nöqtələrə güvə düşər, bit yiyər. Adam cadu fiti ilə dünyanın altını da bilir, üstünü də. Məndən sadəcə olaraq sizə xatırlatmaq qalır ki, Novruz Məmmədov nə tər baş nazir olub, onun pulunu kim verib, o boyda vəzifə sahibi eləyib, hətta özü bilmirsə də gərək biz xatırladaq ki, baş nazir vəzifəsində oturduğuna görə ən azı Səlim Müslümovun puluna minnətdar olmalıdır. Onu da nəzərə alıram ki, bu söhbəti təkzib etmək üçün Turan TV-nin qapısının ağzını bir dəstə adam kəstirə bilər. Yəni, yalan deyirsən, belə şey olmayıb, kimsə kiməsə bir qəpik də verməyib, filan, bəsməkan. Kim təkzib eləsə, bilin ki, gözünün içinə qədər yalan deyir. Hətta Səlim Müslümov özü də təkzib etsə, nəzərə alın ki, yalan deyir, günün birində boynuna alacaq.